Deməli, deri ədəd ox üzərində bir-birindən eyni uzaqlıqda yerləşən A, B, C və D nöqtələri verilmişdir. D-nə yazılıb 19, B-yə yazılıb 11. Əgər eyni uzaqlıqda yerləşən deyirsə, deməli bunların arasındakı məsafələr eyni bir ədəddir. Hər biri xx. Və mən görürüm ki, bu B ilə D nöqtələri arasında 2 dənə x var. Arasındakı məsafəni tapmaq üçün 19 ilə 11 arasındakı məsafə nədir? Yəni 19-dan 11-i çıxaram. Cavab mənə verər 8. Deməli bu 2 dənə x 8-ə bərabərdir. X də bərabərdir 4-ə. Yəni 11-dən 4 vaid sağdakı ədəd 15-dir. 15-dən də 4 vaid sağdakı ədəd 19-dur. Burada 11-dən 4 vaid soldakı, yəni 11-dən 4 çıxmalıyıq, verdi 7. Ədəd oxuna bilirik ki, soldan sağa doğru artır. Məndə sonda soruşur AD parçasının uzunluğu. A nöqtəsi 7-dir, D nöqtəsi də 19-dur. Yəni 19 ilə 7 arasındakı məsafə. 19-dan 7-ni çıxaram, alaram 12. Və yaxud digər başqa cür belə baxmaq olar. Bu 7 ilə 19 arasında 3 dənə x var. Göstərmişəm burada. Bu da x-dir, bu da x-dir. Məsafələr eyni idi. Bu da x-dir. Mən də x-i 4-ə almışdım. 3-ü 4-ə vuraram. Cavab eləyər 12.